Salam dəyərli müştərilər. Bugün sizə Xırdalanda Köhnə bazarın yanında Kristal Abşeron 1 yaşayış kompleksində Radno 3 otaqdan ibarət tam təmirli və əşyalı mənzil çəkib təqdim edəcəm. Nəzərinizə çatdırım ki, mənzilimiz 8 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Binada qaz, su, işıq hamısı mövcuddur. Bu evimizin giriş hissəsidir. Girişdə sağ tərəfdə uşaq otağı üçün yer nəzərdə tutulub. Gördüyünüz kimi çox gözəl və təmirlidir. Bu bizim uşaq otağımızdır. Qarşıda sağ tərəfdə geniş bir yataq otağıdır. Xatırladıram, əşyaları qalır. Mənzilimiz 86 kvadratdan ibarətdir. Tam təmirli və əşyalı satılır. Mən sizə sonda qiymətini deyəcəm. Yelçəkən mənzil adlanır bunlar. Mənzilimizin hər iki tərəfə baxışı var. Gördüyünüz kimi balkona çıxışdır yataq otağından. Və mən sizə qonaq otağını çəkib təqdim edəcəm. Daxil oluruq qonaq otağına. Gördüyünüz bütün əşyalar qalacaq. Şəxsi təmirdir, şirkət təmiri deyil. Bu mənzillər yelçəkən mənzil adlanır. 3 otaqdan ibarətdir. Xatırladıram, 86 kvadratdır. Mənzilimizin ilkin olaraq satış qiyməti 105.000 manatdır. Təcili satılır, əlim yandı mənzildir. Bütün əşyalar yenidir, az istifadə olunub. Sanitar qovşağıdır, sanitar qovşağı da tam təmirlidir. Uzun müddətdir evdə yaşayış yoxdur, amma yaşayış olmamağına baxmayaraq çox səliqəli və təmizdir. Və sizə geniş və çox gözəl təmirli mətbəxini çəkib təqdim edirəm mənzilimizin. Gördüyünüz kimi mətbəx mebeli, paltar yuyan, hər şey yenidir mənzildə. Bir daha xatırladıram. 8 mərtəbəli binanın 2-ci mərtəbəsində qazı, lifti, hər bir şəraiti var. Hazır yaşayış olunmuş evdir. Tam təmirlidir, şəxsi təmirdir. Və mən sizə ikinci balkonu çəkib təqdim edirəm. Gördüyünüz kimi evimizin balkonudur. Xırdalanda mərkəzdə, Köhnə bazarın yanında Kristal Abşeron 1 yaşayış kompleksində Radno 3 otaqdan ibarət kubcalı və təcili əlim yanında satılan bir mənzili üzr istəyirəm, çəkib sizə təqdim etdim. Hörmətli izləyicilər, sizin də Xırdalanda eviniz, mülkünüz varsa, satışını bizə əmanət edə bilərsiniz. Tez zamanda çəkib satışa nail olarıq. Kanala abunə olmağı unutmayın. Çox sağ olun, təşəkkür edirik.